Salam əziz tələbələrim. Mənim bugünkü mühazirəm mövzu təqvim planına uyğun olaraq Azərbaycanda Prezidentlik İnstitutunun təsis edilməsi, Prezidentin konstitusiya hüquqi statusu və səlahiyyətləri, Azərbaycanda Vitse-Prezidentlik İnstitutunun təsis edilməsidir. Planımın birinci hissəsinə başlamaq istərdim. Azərbaycanda Prezidentlik İnstitutunun təsis edilməsi. Azərbaycanda Prezidentlik İnstitutunun təsis edilməsi dövlətimizin inkişaf tarixində çox qısa bir zamanı əhatə edir. Belə ki, 1990-cı ilin may ayında Azərbaycanda Prezidentlik İnstitutu təsis edilmişdir. 1991-ci il 26 yılında Azərbaycanda Ali Sovet tərəfindən Prezident seçkiləri haqqında qanun imzalanmışdır. Respublikamız keçmiş SSR respublikaları içərisində prezidentli respublikasını ilkin təsis etmişdir. Prezidentli respublikanın səmərəliyinin artırılmasında məhz prezidentin şəxsi keyfiyyətləri mühüm əhəmiyyət kəsb edir. Respublikamızda tətbiq olunmuş prezidentli respublika dünya dövlətlərinin əldə etdikləri son nailiyyətlərdən və milli ənənələrdən çıxış edərək tətbiq olunmuşdur. Belə ki, bildiyimizə görə prezidentli respublikanın iki modeli, Amerika və Fransa modelləri vardır. Məhz Azərbaycanda tətbiq olunmuş prezidentli respublika hər iki modelin müsbət amillərini özündə əks etdirir. Belə ki, Amerika Birləşmiş Ştatlarında prezident dolayı yolla hər ştat tərəfindən, seçicilər kollegiyası tərəfindən seçilirsə, Azərbaycanda prezident ümumxalq səsverməsi yolu ilə bərabər birbaşa şəxsi və gizli səsvermə yolu ilə seçilir. Eyni zamanda Fransadan fərqli olaraq Azərbaycanda ABŞ-da olduğu kimi prezident həm dövlətin başçısı, həm də icra hakimiyyəti prezidentə tabidir. 1991-ci il 18 oktyabr tarixində dövlət müstəqilliyi haqqında konstitusiya aktı imzalanmışdır və bu aktda dövlət hakimiyyətin bölünməsi prinsipinə əsaslanması təsbit olunmuşdur. Eyni zamanda Konstitusiyanın 13-cü maddəsinin 3-cü hissəsində Azərbaycanda Ali İcra Hakimiyyətinin prezidentə məxsusluğu təsbit olunmuşdur. Məhz Ali İcra Hakimiyyətinin prezidentə məxsusluğu dövlət hakimiyyət orqanlarının səlahiyyətlərinin digər hakimiyyət orqanları arasında bölünməsinə zərurət yarandı və artıq bu yeni Konstitusiyanın yaranması ilə həyata keçirilməli idi. Bildiyimizə görə müstəqil Azərbaycanın ilk demokratik konstitusiyası 1995-ci il 12 noyabr tarixində ümumxalq səsverməsi ilə qəbul olunmuşdur. Konstitusiyanın 8-ci maddəsi dövlət başçısı adı altında verilmişdir. 8-ci maddəyə əsasən Azərbaycan Respublikasında dövlət başçısı Azərbaycan Respublikasının prezidenti hesab olunur. Eyni zamanda Konstitusiyanın 7 və 99-cu maddələrinə əsasən Azərbaycanda icra hakimiyyəti prezidentə məxsusdur və Nazirlər Kabineti prezidentin yuxarı icra orqanı hesab olunur və prezident qarşısında səlahiyyətlidir. Artıq buradan belə görünür ki, Azərbaycan Respublikasında prezident həm dövlətə başçılıq edir, həm də icra hakimiyyəti prezidentə tabidir. Azərbaycan Respublikasının prezidenti ölkənin xarici və daxili münasibətlərdə dövləti təmsil edir. Azərbaycan dövlətinin vahidliyini təcəssüm edir. Eyni zamanda Azərbaycan dövlətinin varisliyini təmin edir. Azərbaycan Respublikasının prezidenti ölkənin ərazi bütövlüyünün, müstəqilliyinin, tərəfdar çıxdığı beynəlxalq müqavilələrə riayət olunmasının, eyni zamanda məhkəmə hakimiyyətinin müstəqilliyinin yeganə təminatçısıdır. Prezidentin səlahiyyətlərini şərti olaraq 4 qrupa bölmək olar. Birinci, Milli Məclisin fəaliyyəti ilə əlaqədar olan səlahiyyətlər. Bura aiddir. 1. Prezident Milli Məclisə seçkiləri təyin edir. Qanunvericilik təşəbbüs hüququnu həyata keçirir.
qanunları imzalayır və dərc edir. Veto qoymaq hüququndan istifadə edir. Prezident Ali Məhkəmə, Konstitusiya Məhkəməsi və Apellyasiya Məhkəmənin hakimlərinin namizədliyini Milli Məclisə təqdim edir. Baş prokurorun namizədliyini Milli Məclisə təqdim edir. Milli Məclisin razılığı ilə baş nazir vəzifəyə təyin edir. Milli Bankın idarə heyətinin üzvlərini vəzifəyə qəbul olunması və vəzifədən kənarlaşdırılması barədə Milli Məclisə təqdimat verir. İkinci səlahiyyət. Hökumətin fəaliyyəti ilə əlaqədar olan səlahiyyətlər. Prezident hökumət üzvlərini vəzifəyə təyin edir. Nazirlər Kabinetinin iclaslarına sədrlik edir. Nazirlər Kabinetinin istefasını haqqında qərar qəbul edir və baş naziri vəzifəyə təyin edir. Üçüncü səlahiyyət, xarici siyasət, milli təhlükəsizlik və müdafiə sahəsində olan səlahiyyətlər. Buna aşağıdakı bölmələr aiddir. Prezident ölkəni daxili və xarici münasibətlərdə təmsil edir. Dövlətin xarici dövlətlər və beynəlxalq təşkilatların diplomatik nümayəndələrini təyin edir. Dövlətlər arası və hökumətlər arası beynəlxalq müqavilələr imzalayır. Silahlı qüvvələrin ali baş komandanıdır. Milli Məclisin razılığı ilə müharibə elan edir, sülh imzalayır. Milli Məclisin razılığı ilə fövqəladə və hərbi vəziyyət elan edir. Möhtərəm Prezident Cənab İlham Əliyev, Ulu Öndər Heydər Əliyevin başladığı sosial islahatları çox uğurla davam etdirir. Möhtərəm Prezident İlham Əliyevin apardığı daxili və xarici siyasət nəticəsində dövlətimiz günü-gündən güclənir. Xalqın rifahı, yaşayış səviyyəsi güclənir. Eyni zamanda xalqın rifahı, yaşayış səviyyəsi yüksəlir. İqtisadi və sosial sahədə geniş miqyaslı islahatlar aparılır. Son zamanlar dünyanı bürümüş koronavirus epidemiyasının qarşısını alınması məqsədi ilə Prezidentin fərmanı ilə Nazirlər Kabineti yanında operativ qərargah yaradıldı. Məhz əhalinin sağlamlığının və təhlükəsizliyinin qarşısını alınması məqsədi ilə virusun geniş yayılmasının qarşısı Respublikamızda görülən tədbirlər nəticəsində alındı. Prezidentin pandemiyaya qarşı gördüyü qabaqlayıcı tədbirlər bir çox inkişaf etmiş dövlətlərə örnək oldu. Çünki bir çox inkişaf etmiş dövlətlər əhali ilə sıx təmasda olmaqdan imtina etdiyi halda Azərbaycan Respublikasının prezidenti İlham Əliyev xalqla sıx təmasda olaraq rayonlara səfərlər etdi. Epidemiyanın qarşısını alınması məqsədi ilə bir çox qabaqlayıcı tədbirlər gördü və artıq Azərbaycan Respublikasının prezidenti məhz İlham Əliyevin xalqın bu çətin günündə Azərbaycan vətəndaşlarına necə prezident kimi xalqın arxasında durduğu hər birimizin göz önündə oldu. Mənim planımın ikinci hissəsinə keçmək istərdim. Azərbaycanda vitse-prezidentlik institutunun təsis edilməsi. Azərbaycanda vitse-prezidentlik institutu 2017-ci il 21 fevralda təsis olunmuşdur. Azərbaycan Respublikasının ən ali ikinci dövlət vəzifəsi hesab olunur. Prezidentdən sonra dövlətin başçısı hesab olunur. 26 sentyabr 2016-cı il tarixli referendumla konstitusiyaya edilmiş dəyişikliyə əsasən Azərbaycanda birinci vitse-prezident və vitse-prezidentlər vəzifəsi təsis olundu.
ve Azerbaycan Respublikasının birinci vice prezidenti ve vice prezidentleri Azerbaycan Respublikasının prezidenti tarafından vazifeye təyin olunur ve vazifeden kenarlaştırılır. Bildiğimize göre 2017-ci il 21 fevral tarixində Mehriban Arifqızı Əliyeva Azərbaycanın birinci vitse prezidenti vəzifəsinə təyin olundu. Bu vəzifəyə seçkilərdə iştirak etmək hüququna malik olan, ali təhsilli, heç bir dövlətlər qarşısında öhdəliyi olmayan Azərbaycan vətəndaşı vitse prezident seçilə bilər. Səlahiyyət müddətində vitse prezidentin şəxsiyyəti toxunulmazdır. Belə ki, cinayət başında yaxalanma halından başqa cinayət məsuliyyətinə cəlb oluna bilməz. Məhkəmə qaydası ilə inzibati tənbih tədbiri təqdim oluna bilməz, axtarışa məruz qala bilməz. Azərbaycan Respublikasının vitse prezidenti səlahiyyətlərində prezidentin hökumətlər arası və dövlətlər arası müqavilələr imzalamaq hüququ məhz prezidentin vitse prezidentə vermək hüququ vardır. Eyni zamanda vitse prezident prezident vəzifədən vaxtından əvvəl istifa verərsə 60 gün müddətində növbədən kənar prezident seçkiləri keçirilir. Və bu dönəmdə yeni prezident seçilənə qədər Azərbaycan Respublikasının birinci vitse prezidenti prezidentin səlahiyyətlərini icra edə biləcək birinci şəxsdir. Mehriban xanım Əliyeva aktiv ictimai fəaliyyətə 1995-ci il Azərbaycan Mədəniyyət Fondunu yaratmaqla başlamışdır. 1996-cı ildə Azərbaycanda Azərbaycan mədəniyyətinin geniş təbliğatı məqsədi ilə Azərbaycan İS jurnalının təsisçisi olmuşdur. Qeyd edim ki, Azərbaycan İS jurnalı 3 dildə Azərbaycan, İngiliz və Rus dillərində çap olunmuşdur. 2002-ci ildə Azərbaycan Gimnastika Federasiyasının prezidentidir. Mehriban Əliyeva, Heydər Əliyevin zəngin irsinin öyrənilməsinin, onun milli dövlətçilik ideyalarının yeni nəsillərə aşılanması məqsədi ilə yaradılmış Heydər Əliyev Fondunun prezidentidir. 2004-cü il 10 mayda Heydər Əliyevin doğum günündə təsis olunmuş fondun əsas məqsədi milli mənəvi dəyərlərin qorunması və Azərbaycanda mədəniyyətin geniş təbliği əhalinin rifahının yüksəldilməsinə yönəldilmiş müxtəlif proqramların və layihələrin hazırlanmasına yönəlmişdir. 2005-2010-cu illərdə Mehriban xanım Əliyeva Milli Məclisə deputat seçkiləri Milli Məclisə deputat seçkiləri keçirilən zaman yüksək səs faizi ilə Milli Məclisin deputatı seçilmişdir. Mehriban Əliyeva Milli Məclisin deputatı kimi fəaliyyətində yadda qalan məqamlardan biri ədalət və humanizm prinsiplərinə əsaslanaraq geniş miqyaslı amnistiya aktlarının verilməsi ilə təşəbbüsü ilə çıxış etməsi olmuşdur. O bu təşəbbüsü 2009 və 2013-cü illərdə ənənəyə çevirərək yenidən təşəbbüslə çıxış etmişdir. Və nəticədə 2009-cu ildə 9569 və 2013-cü ildə təqribən 9000 Azərbaycan vətəndaşı azadlığa buraxılmışdır. Azərbaycanın birinci xanımı Mehriban Əliyeva müxtəlif sahələrdə geniş miqyaslı və fədakar fəaliyyətinə görə dünya dövlətləri və eyni zamanda beynəlxalq təşkilatların yüksək mükafatlarına layiq görülmüşdür. Azərbaycanın birinci xanımı Mehriban Əliyeva UNESCO və ISESCO-nun xoş məramlı səfiridir. Uşaqlar, mühazirəm bu qədər. Gələn mühazirələrdə görüşmək ümidi ilə. Sağ olun.